Bərdə rayonunda iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Həsən Qaya kəndi ərazisində qeydə alınıb. Vaz 2106 markalı minik avtomobili ilə Qazel markalı yük avtomobili toqquşub. Nəticədə hər iki avtomobilin sürücüsü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hər iki yaralı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV, Bərdə.